Ermənistanın baş naziri Nikol Paşinyanın qondarma soyqırımı qurbanlarının ətraflı araşdırılması ilə bağlı açıqlaması bu mövzuda illərdir davam edən sualları yenidən gündəmə gətirib. Paşinyan hazırda dırnaqarası soyqırımı ilə bağlı mövcud arqumentlər, elmi əsərlər və qərarların kifayət etmədiyini deyib. Ermənistan baş naziri hətta erməni soyqırımı ifadəsi əvəzinə böyük fəlakət deməkdən də çəkinməyib. Soyqırımı yaxud böyük fəlakət, Ermənistan-Türkiyə və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasını istəyən, sülh üçün çalışan biri kimi bu mövzuda fikir bildirmək mənim üçün olduqca çətindir. Lakin qeyd etmək lazımdır ki, soyqırımı mövzusu erməni xalqı üçün kədərlidir və bu məsələ erməni-türk münasibətlərinə maneə törədir və məhz soyqırımı mövzusu Dağlıq Qarabağın Azərbaycandan qoparılmasına bir növ bəraət qazandırmışdır. Qondarma soyqırımı qurbanlarının dəqiqləşdirilməsi təşəbbüsü illərdir bu məsələdə davam edən ziddiyyətli arqumentlərlə bağlıdır. Məsələn, 1914-cü ilin Osmanlı mənbələrində indiki Türkiyə ərazisində yaşayan ermənilərin sayı 1.245.000 nəfər göstərilib. Lakin İrəvanın iddialarında deportasiya zamanı həlak olanların sayı 600.000-dən başlayaraq ildən ilə artırılıb və 1.500.000-i dırnaqarası ötüb. Rəqəmlərin əsasən istinad edildiyi Britanika ensiklopediyasında deportasiya zamanı 600.000 erməninin öldüyü iddia edilib. Rəsmi İrəvan da bu saydan yola çıxaraq qondarma soyqırımı qurbanlarının sayını şişirilir. Ekspertlərin fikrincə Nikol Paşinyanın böyük fəlakət ifadəsindən istifadə etməsinin səbəblərindən biri bu mübahisələrin həllinə yönəlib. Paşinyan da nə bir şəkildə taşınakçılık ideologiyasına karşı net bir şekilde yok demeye başladı. Mesela Ermeni soykırım meselesi mevzusunda da Ermenistan hükümeti özü yani soykırım kelimesinin yerine büyük felaket olarak daha böyle ılımlı ifade kullandığını Soyqırımı qurbanlarının dəqiqləşdirilməsi fikri isə çox mühüm yanaşmadır. Zənnimcə soyqırımı hər hansı bir dinə, onu qəbul etmək və yaxud rədd etmək alətinə çevrilməməlidir. Soyqırımı çox ağır cinayətdir və hər bir cinayət kimi araşdırılmalıdır. Mənə elə gəlir ki, təfərrüatlarla tanış olmaq heç bir halda soyqırımın dərk edilməsinə mane olmayacaq. Üstəlik biz nəyin, nə vaxt və necə baş verdiyini aydın şəkildə anlayacağıq və tələblərimizi açıq şəkildə ifadə etmək imkanımız olacaq. Məqsəd yönlü faktiki şəkildə. Lakin biz hələlik dini dogmanı xatırladan ümumi məlumatlarla kifayətlənirik. Ermənistanın daxilində isə hökumətin bu təşəbbüsünü təhlükəli hesab edənlər var. Onlara görə Paşinyan bu çıxışı ilə soyqırımını inkar etməyə çalışır və bu təşəbbüsün müəllifi əslində Türkiyədir. Bir qrup şəxs Ermənistanın baş nazirini bu çıxışına görə Türkiyədən tapşırıq almaqda iddiam edir. Lakin həm Paşinyan hökuməti üzvlərinin çıxışlarından, həm də erməni cəmiyyətindəki sərt reaksiyalardan bəlli olur ki, Ermənistanın daxilində əksəriyyət soyqırımı iddialarının əsassız olduğunu başa düşür.